Şimali Makedoniya Respublikasının baş naziri Dimitr Kovacevski yeni Azərbaycan partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqovun rəhbərliyi yettiği nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan ilə Şimali Makedoniya arasındakı əlaqələrin milli maraqlara əsaslandığı bildirilib. Dövlətlərarası münasibətlərin inkişafı üçün mühüm potensialın olduğu diqqətə çatdırılıb. İnam və etimada əsaslanan qarşılıqlı faydalı münasibətlərin, genişmiqyaslı işbirliyinin istər Azərbaycan, istərsə də dost və tərəfdaş ölkələr üçün faydalı və perspektivli olduğu vurğulanıb. Tahir Budaqov Azərbaycan və Şimali Makedoniyanın siyasi təşisatları arasında əməkdaşlığın əhəmiyyətini nəzərə çatdırıb. O, geniş beynəlxalq əlaqələrə malik olan Yapela Şimali Makedoniya Türk Demokratik Partiyası arasında işbirliyinin dərinləşdirilməsinin dövlətlərarası münasibətlərin inkişafı üçün xüsusi önəm kəsb etdiyini söyləyib. Yab sədrinin müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budaqovun rəhbərliyi etdiyi nümayəndə heyəti Şimali Makedoniyanın paytaxtı Skopiyada dövlət və hökumət nümayəndələrinin, bu ölkədə fəaliyyət göstərən siyasi partiya təmsilçilərinin, tanınmış elm və mədəniyyət xadimlərinin də qatıldığı türkçə təhsil bayramı münasibəti ilə təntənəli tədbirdə də iştirak edib. Artıq 15 ildir ki, Şimali Makedoniyada türkçə təhsil bayramının təntənəli şəkildə, coşqu ilə qeyd edildiyini vurğulayan Yab sədrinin müavini Türk mənəvi və siyasi əhəmiyyətli olan bu tarixin təkcə Şimali Makedoniya Türklərinin deyil, eyni zamanda müxtəlif ölkələrdə məskunlaşmış, tarixi ənənələrlə müasirliyin vəhdətini yaratmış Türk millətinin ortaq dəyəri olduğunu söyləyib.